اقرأ باسم ربك الذي خلق. Oku. Yaradan Rəbbinin adıyla oku. Bismillahirrahmanirrahim. Salam əziz və dəyərli izləyicilərimiz. Sizi Quran dərslərində xoş gördük. Qafqaz Müsəlmanları İdarəsinin layihəsi olan Quran dərslərini 114 TV-nin efirindən izləyə bilərsiniz. Biz artıq çatdıq 3-cü dərsimizə ərəb əlifbasında 2 eyni model və 2 eyni model sadəcə olaraq bu hərfləri nöqtə ayırır. Bu hərflərdən sizə bəhs edəcəyik. Amma dərsimizə keçməzdən öncə Həzrət Peyğəmbərimizdən bir hədis nəql edim sizə. Buyurur, Qurandan möhkəm yapışın, onu özünüzə imam və rəhbər təyin edin. Bilirsiniz, Qur'an-ı Kerim yer üzündə Allahın höccəti və Allahın nümayəndəsidir. Əziz Qur'an sevərlər, artıq biz keçirik dərsimizə və bu dərsimizdə sizə hərflərin yazılışın və oxunuşun, düzgün oxunuşun sizə təqdim edəcəyik. Oxu, Yaradan Rəbbinin adı ilə oxu. Əziz izləyicilərimiz, biz artıq çatdıq hərflərin təqdimatına. Birinci hərfimiz dəl. Sərbəst yazılışı diqqət edirsiniz, belə yazılır. Dəl. Və eyni modeldə olan, indi davamında yazacağım, dəl. Yəni, sadəcə bunları nöqtə ayıracaq bir-birləri ilə. İkisini də yazdım ki, daha rahat sizə təqdim edə bilim. Dəl və dəl hərfləri sadəcə olaraq nöqtə ilə ayrılır və eyni zamanda sadəcə olaraq özlərindən əvvələ qoşula bilirlər və özlərindən sonraya qoşula bilmirlər. Dəl hərfinin əvvəl yazılışı belədir. Diqqət etdiniz, artıq özündən sonraya qoşulmur. Və orta yazılışda hərif özündən əvvələ bağlandığı üçün, məcbur da özündən əvvələ bağlansın, hər hansı bir hərif, yəni özündən sonraya qoşula bilməyən hərif olmasa və təbii ki, bu qoşulacaqdır. Və dəl hərfi sonda gəldikdə bu qaydada yazılır. Dəl hərfinin altından xətt çəkirəm. Dəl hərfi eyni ilə pəltək fə hərfi kimi tələffüz olunur. Yəni, dilin ucu yuxarı qabaq dişlərin uc hissəsinə dəyərək yumuşaq. Dəl, dəl bu qaydada tələffüz olunur. Dəl hərfi də eyni ilə, dəl hərfi ilə eyni modeldə olduğu kimi, dəl hərfi kimi özündən sonraya qoşulmur. Və ortada gəldikdə isə təbii ki, özündən əvvələ qoşulmağa məcburdur və sonda gəldikdə isə bu qaydada yazılır. Bu hərfə pəltək dəl hərfi deyirlər. Bu hərf Azərbaycan dilində təbii ki, yoxdur. Və keçirik dərsimizin üçüncü hərfi olan ra hərfinə. Ra. Ra hərfi də eyni ilə həm qalın, həm incə oxunan hərflər sırasındadır. Bunu sonra təqdim edəcəyik. Ra hərfi dəldən fərqli olaraq, əgər biz bu dəl hərfin xətt üzərində bunu yazırıqsa, o zaman ra hərfi xətt altında olacaq. Yəni, ra hərfinin, diqqət edirsiniz, bir hissəsi, az bir hissəsi xəttdən yuxarı və qalan isə xəttdən aşağı olacaqdır. Ra hərfi eyni ilə dəl və dəl hərfləri kimi özündən əvvələ qoşulur, özündən sonraya qoşulmur. Ra hərfi, baxın, ortada gəldikdə belə yazılır, dəl və dəl hərfi kimi və sonda gəldikdə bu qaydada yazılır. Yəni, xətt altda olaraq yazılır. Dəl hərfi isə xətt üstdə yazılır. Və keçid edirik dərsimizin sonuncu hərfi olan Z hərfinə.
Z hərfi sadəcə olaraq Z yenə Ra'dan fərqli olaraq nöqtə ilə ayrılır, amma eyni ilə Ra hərfi kimi yazılır. Azərbaycan dilində olan Z hərfi necə səslənirsə, Ərəb Z-si də həmin qaydada səslənir. Əvvəldə gəldikdə belə yazılır, özündən sonraya qoşulmur. Ortada gəldikdə belə yazılır, özündən əvvələ qoşulur və sonda gəldikdə yenə bu qaydada. Və hərfləri bir daha təkrarın oxuyaq. Dəl, dəl, ra, zə. Dərsimizin sonuncu hərfi olaraq zə hərfini də oxuduq sizə. Əziz izləyicilərimiz, dərsimizin sonuna çatdıq. Gələn dərslərdə görüşmək ümidi ilə sizləri Allaha əmanət edirəm. Vəssəlamu aleykum və rəhmətullahi və bərakətuh. Oxu, Yaradan Rəbbinin adı ilə oxu. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنا أعطيناك الكوثر فَصَلِّ لِرَبِّكَ وَانْحَرْ بِسْمِ اللَّهِ الرَّحْمَنِ الرَّحِيمِ إِنَّا أَعْطَيْنَاكَ فَصَلِّ لِرَبِّكَ وَانْحَرْ إِنَّ شَانِئَكَ هُوَ الْأَبْتَرُ صَدَقَ اللَّهُ